Revmatoid artritin yaranmasında hansı amillərin təsiri var? Müalicəsi hansı üsullarla aparılır? Ege Hospitalın revmatoloqu Dr. Aynurə İsmayılova danışacaq. Duzlanma kirəclənmə dediyimiz osteoartritdə el arasında cəmaatın dediyi qığırdağım yeyilir tərzində. Amma revmatoid artritdə birbaşa sümüyün özü əriyir, yəni eroziyalar gedir. Məhz bu ilk 2 il ərzində olur və bu gizdə ona görə buna sinsi hastalıq söyləyirlər. Ege Hospitalın Fizioterapiya və Tibbi Rehabilitasiya Mərkəzi, Türkiyədə ixtisaslaşmış uzman həkim, fizio və elektroterapist heyəti ilə birlikdə xidmətinizdədirlər. Mərkəzdə həkim tərəfindən onurğa sütunu, oynaq və əzələ xəstəlikləri, periferik sinir və tendon zədələmələrinin müayinə və diaqnostikası aparıldıqdan sonra hər xəstəyə fərdi müalicə proqramı təyin edilir. Ultrasəs müayinəsi altında oynaq və yumşaq toxuma inyeksiyaları, sinir blokadaları tətbiq edilir. Həmçinin insult, dağınıq skleroz, Parkinson, uşaq serebral iflic, spina bifida kimi xəstəliklərin reabilitasiyası aparılır. Azərbaycanda ilk dəfə olaraq uşaq serebral iflici və insultda EMG müayinəsi altında botulinum toksin müalicəsi tətbiq olunur. Əlaqə nömrəsi 11-17. Salam, hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılar. Bir daha xatırlatmaq istəyirəm ki, verilişimizin baş sponsoru Ege Hospitalın Fizioterapiya və Tibbi Reabilitasiya Mərkəzidir. Bugünkü verilişimizdə revmatoid artrit və onun ağırlaşmalarından danışacağıq və verilişimizin qonağı həkim revmatoloq Aynurə İsmayılovadır. Onu da qeyd edelim ki, Aynurə xanım Ege Hospitalda çalışır. Salam doktor, xoş gördük sizi. Salam, Gültəkin xanım, xoş gördük. Aynurə xanım, revmatoid artrit. Bu, əvvəllər elə hansı xəstəliyi var idisə revmatoloji xəstəliyi, ya revmatizm deyirdilər, ya da revmatoid artrit deyirdilər. Amma son vaxtlarda artıq bütün xəstəliklər diferensiasiya olunur, düzgün diaqnoz qoyulur. Çünki müalicə istiqamətlərində müxtəlif fərqlər var. Hər xəstəliyin özünün müalicə istiqamətləri var. Və ilk başta istəyərdim, revmatoid artrit dedikdə nə başa düşülür? Buna izahat verəsiniz. Tamamilə doğru vurğuluyursunuz Gültəkin xanım. Öncələr bütün əl oynaqlarında, diz oynaqları, ümumiyyətlə oynaqlarda olan ağrı və şişliyə artritim var deyə söylüyordular və ya diaqnoz olaraq doktor, məndə poliartrit diaqnozu var deyə söylüyordular. Revmatoid artrit xəstəliyi, revmatizmal xəstəliklərin 220-yə yaxın revmatizmal xəstəliklərin ən başda gələn növüdür ki, hansı ki, əhalimiz arasında da çox geniş yayılıb. Gündəlik poliklinikada, tipi praktikamızda da bu xəstələrlə sıx-sıx rastlaşırıq. Revmatoid artrit həqiqətən də vurguladığımız kimi çox ciddi fəsadlara, əlilliyə, şikəstliyə qədər yol aça bilən bir xəstəlikdir. Hər bir xəstədə müxtəlif əlamətlərlə başlayır. Ən çox qadın populyasiyası arasında bu xəstəlik görülür. Qadınlarda kişilərə nisbətən və 40 yaşın üzərində daha çox görülür. Eyni zamanda doğuşdan sonra, keçilmiş əməliyyatlardan sonra xəstəlik daha da aktivləşir. Və xəstələrin verdiyi suallar tipik olaraq belə olur ki, çox zaman, doktor, bu xəstəlik nədən yaranıb mənə, nəyə görə yaranıb məndə? Yaşadığı mühitlə mi əlaqəlidir? Subtropik zonada yaşayıram, nəmişlik zonasında yaşayıram, onunla mı əlaqəlidir? Və hər zamanda xəstələrə də bunu vurguluyuruq və əhalimizin də, insanların da nəzərinə çatdırırıq ki, revmatoid artrit xəstəliyi ya genetik yolla ötürülür, autoimmun bir xəstəlikdir, yaranma səbəbi bəlli deyil, ya genetik yolla ötürülür, ya da yaranma səbəbi bəlli deyil. Bu infeksiya və yaxud da hər hansı bir immun sistemin, yəni bu insanlarda defekt olur, hər hansı bir stres, mədə bağırsaq xəstəliyi və yaxud da ki, bilməyə olmaz, sidik yolu infeksiyaları, hər bir şey bu xəstəliyi alovlandıra bilər və yaranmaz olan xəstəliklərin daha da artmasına səbəb ola bilər. Bu xəstələrdə yay və qış mövsüm dəyişkənliyi söylüyürlər eyni zamanda, mövsüm dəyişkənliyinin də fərqi yoxdur. Bəli, ola bilər, dediyimiz kimi, stres, bu infeksiyon xəstəliklər, eyni zamanda mühitin dəyişilməyi, məsələn, yağmurlu havaların artmağı, yazdan payız ayına keçmək, yay ayından payız ayına keçmək və yaxud da ki, dediyimiz kimi, payız ayından qış ayına keçmək xəstəlikləri alovlandıra bilər. Çünki niyə? Həmin dövrdə viral infeksiyonlar artır və xəstəliyin alovlanmasına səbəb olur.
Amma sırf qışda olacaq bu xəstəlik, sırf yayda, hətta belə deyək 40 dərəcə istidə belə xəstələrdə alovlanma, oynaqlarda aktiv oynaqlar müşahidə olunur bir dəqiqə. Doktor, səbəblərini əslində qısaca dediniz, amma istəyərdim bir balaca ətraflı dayanaq səbəblər üzərində ki, hansı faktorlar var və tutaq ki, irsiyyətin reumatoid artritin yaranmasında nə kimi rolu var? Genetik faktorlar bəli. Məsələn, çox zaman vurguladığınız kimi, genetik faktorlarında, anasında və yaxud da ki, nənəsində, yaxın qohumlarında reumatoid olan insanlarda digər insanlara nisbətən reumatoid artrit olma şansı artıqdır. Çünki niyə? Genetikində var. Amma bu o demək deyil ki, illa ki bunun valideynində reumatoid artrit varsa, məsələn, bir ana reumatoid artritdirsə, onunla doğulacaq uşaqda reumatoid artrit olacaq və yaxud da onun nəvəsində reumatoid artrit olacaq. Belə bir şey yoxdur. Bəli, genetik yatqınlıq rol oynayır. Amma bu mütləq bir şərt deyil, Gültəkin xanım ki, mütləq bir şəkildə bu insan reumatoid artrit olacaq deyə. Doktor, bəs başqa hansı səbəbləri göstərə bilərik? Ta ki, məsələn, insanın ta ki, yaşam tərzi, bayaq dedicək pasiyent deyir ki, bəlkə yaşam tərzimlə bağlıdır. Yəni, nə gətirib çıxara bilər? Yaşam tərzi dedikdə, doktor, məsələn, keçilmiş, vurguladığım kimi az öncə də söylədim, keçilmiş infeksiyalar, məsələn, mədə bağırsaq infeksiyası, soyuqlaması, sidik yolu infeksiyası, güclü stres, əsəb, bunlar hər biri, çünki bu xəstəliyin etiologiyası məlum deyil. Etiologiyası məlum olmayan hər bir şeydə xəstəlik, yəni bu keçilmiş atak söylüyürük. Keçilmiş ataklar xəstəliyi alovlandıra bilər. Ona görə xəstələr dərman preparatı qəbul etdikdə də mütləq bir şəkildə həkimin nəzarəti altında olmalıdırlar. Və çox zaman xəstələr sual verirlər, doktor, bu xəstəliyin tamamilə müalicəsi varmı? Mən hər zaman bunu söylüyürəm, bir insana ki, reumatoid artrit, yəni mən yox, bunu bütün dünya bilir zaten, reumatoid artrit diagnozu qoyuldu mu, alnına yazıldı mı, sona qədər insanla gedən, yəni xəstə ilə gedən bir diagnozda. Amma onu tamamilə sıfır etməsək də, təbii ki, müalicələrlə və yeni istifadə etdiyimiz preparatlarla, tibbi preparatlarla çox böyük uğurlar əldə edirik. Məsələn, deformasiya olunmuş əli və yaxud da ki, diz oynağını həmin prosesdə, həmin mərhələdə tormozlaya bilirik. Yəni, belə durdura bilirik xəstəliyi ki, daha da ağırlaşmasın. Çünki bu xəstəlik həqiqətən də əlilliyə qədər gətirib çıxarır. İnsan özünə qulluq etmək qabiliyyəti, yəni əlil olur insanlar. Aynur xanım, siz hər zaman verilişi gələndə, hər zaman maraqlı məlumatlarla gəlirsiniz və maraqlı görüntülərlə gəlirsiniz və niyə mənə maraqlı sizinlə söhbət eləmək? Eləcə düşünürəm ki, tamaşaçılara da dinləmək maraqlıdır, çünki əyani formadadır. Və hətta inandırım sizi ki, sizi dinləyəndən sonra hətta insan bu artıq o danışılan mövzudə diaqnoz belə qoya bilir. Yəni, görürüm, özünüzlə yenidə şəkillər gətirmişsiniz və istəyərdim ki, gəlin şikayətlərinə keçək və patientdə hansı deformasiyalar yaranır, yəni xəstələrin şikayətləri nədən ibarət olur, bu haqda biraz danışaq. Gültəkin xanım, söylədiyimiz kimi reumatizmal xəstəliklərin 220-yə yaxın növü var və onların hər biri əl oynaqlarında, yəni diz oynaqlarında, xəstələrin oynaq, ümumiyyətlə adından bəlli olduğu kimi reumatizmal xəstəliklər oynaq ağrıları törədə bilirlər. Reumatoid artrit çox zaman, reumatoid poliartrit deyə söylədiyimiz, çox zaman əl üst və alt ətraf kiçik oynaqlarından başlayır. Əl biləklərində gördüyümüz kimi aktiv oynaqları var, metakarpofalangial oynaqları, proksimal interfalangial əl kiçik oynaqları deyirik. Oynaqlarında çox zaman ağrılarla başlayır və bir müddətdən sonra, məsələn, bir oynağında ağrı şişlik olursa, üzərindən 1-2 həftə keçdikdən, bir neçə ay keçdikdən sonra digər oynaqlara keçə bilir. Ardından əl biləklərinə keçə bilir. Dirsəklərə, çiyinlərə və digər oynaqlara da eyni zamanda keçir. Və xəstələr çox zaman bunu ağrı kəsicilərlə və müəyyən gördükləri işlərlə, müəyyən bir hadisələrlə əlaqələndirirlər. Zaman keçdikcə oynaqlarda olan ağrılar artır. Və əllərdə sabah tutukluluğu dediyimiz, çox zaman, Gültəkin xanım, bu əlamətlər 6 həftənin üstündə davam edir. Doktor, 6 həftədən çoxdur, 2 aydır, 3 aydır, 5 aydır, 1 ildir deyə oynaqlarımda ağrılar var. Səhər yuxudan durduqda, doktor, əllərimi yumruq edə bilmirəm, əllərim sanki qatı olur, adicə köynəyimi belə geyinə bilmirəm, saçımın zakolkasını belə taxa bilmirəm deyə söylüyürlər.
o dərəcədə ağrılar olur. Və müalicə olunmadıqca xəstələrdə get-gedə ağır deformasiyalara və gördüyümüz kimi sağ əl biləyinin üzərində nodul var, yəni düyün dediyimiz reumatoid artritin ağırlaşması və deformasiyası var artıq xəstədə. Eyni zamanda sol əlin birinci, ikinci metakarpa falan gəl oynaqlarında da aktiv oynaqları görürük. Bu xəstəmizdən 67 yaşında bir qadın idi bu xəstəmiz. Gördüyümüz kimi distal interfalan gəl, yəni barmağın uç hissəsi oynaqlarında da deformasiyalar və düyünlər var. Amma bu reumatoid artritin deformasiyası deyil, düyünü deyil Gültəkin xan. Heç bir zaman reumatoid artrit xəstəliyi əlin distal interfalan gəl uç oynaqlarını tutmaz. Əlin uç oynaqlarında deformasiya törədən osteoartrit dediyimiz el arasında duzlanma, kirəclənmə dediyimiz əlamət, paddaqra dediyimiz qadınlarda daha çox əl oynaqlarında adət dönəmindən kəsildikdən sonra görülür və bir də barmağın uç hissəsini tutan psoriatik artrit dediyimiz reumatizmal xəstəliyin bir növü, hansı ki barmağın uç hissəsi oynağını tutur. Bunlar isə reumatoid artritdən hamısı ağrıdır, hamısı oynaqları ağrıdır, şişirdir. İnfeksiyon xəstəliklərdən özündən hepatit BC-nin özü artrit, artrajiyalar törədir. Distal interfalangial oynaqlarda, infeksiyon xəstəliklərin özü. Bunları təbii ki də mən hər zaman vurğuluyuram. Bir oynaqda ağrı, şişlik, hərəkət məhdudiyyətliyi artritdir. Üç və daha artıq oynaqda bu poliartrit dediyimiz, bəli, yunanca poli deməkdir. Törədən bir çox səbəblər ola bilər reumatizmal xəstəliklərlə yanaşı. Bu zaman biz doktora nə kömək edir? Təbii ki də xəstəni dinləmək, gözəl dinləmək, araşdırmaq və onu sorgulamaq, bu çox böyük önəm daşıyır. Çünki hər əl biləyinin, hər oynağın şişliyinə səndə reumatoid artrit var deyə söylüyüb, onun bəzi bazis dərmanları var, onu başlamaq olmaz. Çünki onların özü çox yanlış fəsadlara gətirib çıxarır, düzgün qoyulmayan diagnoz. Ümumiyyətlə, Aynurə xanım, mən sizin sözünüzə dəstək, bir sıra xəstəlik, belə deyək də, tibbin bir sıra sahələri var ki, o, özəl bir diqqət tələb eləyən həkimlər olmalıdır orada. Məsələn, reumatik xəstəliklər ümumiyyətlə çox oxşayır bir-birinə. Orada elə bir kiçik sərhədlər var ki, o qədər hər şeyi geniş bilməlisən ki, o sərhədləri görə biləsən, o fərqlənən kiçik sərhədləri. Və tamamilə doğru deyilsin. Məsələn, 15 il öncə hamıda reumatizm və yaxud da reumatoid artrit var idi. Yəni, çünki başqa bir diferensiasiya aparılmadı ki, əslində bu hansı xəstəlikdir? Tamamilə doğru vurğuluyursunuz. Bu şəkil, doktor, bəs nə ifadə? Burada... Məsələn, bu gənc xanımımızdır. Yenə də reumatoid artrit. Gördüyümüz kimi əldə necə ulinar divəsiyon deyirik. Su iti pəncəsi deyilən. Bəli, keçmişdə borcu üzgəci deyirdik. Elə bir deformasiya artıq formalaşıb. Sadəcə ağrı kəsicilər qəbul edib. Bazis müalicə müəyyən bir müddət alıb, o da müəyyən, yəni xəstəliyi o dərəcədə, o qədər dərəcədə aktivdir ki xəstəliyi. Bir müddət alıb və o tək preparatla kömək etməyib. Ona görə, belə bir deformasiyanın yaranması üçün təxmini nə qədər vaxt lazımdır? Gültəkin xanım, hər bir insanın orqanizmi individual olduğu kimi, hər bir xəstədə də xəstəlik individual şəkildə gedir. Reumatoid artritin ona görə ilkin reumatoid artrit, çox ilkin reumatoid artrit dediyimiz bir məfhumlar var. Çox ilkin reumatoid artrit ilk 2 il ərzində olan dövrdür ki, məhz eroziyalar, eroziya dediyimiz nədir? Sümüklərdə aşınma, dağılma. Burada çox zaman sümükdə kövrəklik başqa, o deyirlər ki, sümüyümdə kövrəklik var. O, osteoporoz deyirik, o tamamilə fərqli bir şeydir. O, duzlanma, kirəclənmə dediyimiz osteoartritdə el arasında cəmaatın dediyi qığırdağın yeyilir tərzində. Amma reumatoid artritdə birbaşa sümüyün özü əriyir, yəni eroziyalar gedir. Məhz bu ilk 2 il ərzində olur və bu gizdə ona görə buna sinsi hastalıq söylüyürlər. Gizli şəkildə gedir, altdan-altdan gedir və zaman içə ağrı kesici içirsən, mutlu olursan ağrım keçdi. Amma zaman keçdikcə bir yatıb görürsən ki, bir həftənin içərisində əlində belə bir deformasiyalar yarandı. İlk 2 il ərzində diagnoz qoyulduqda və vaxtında bazis müalicəyə başladıqda bu deformasiyanı gözləmədən çox böyük uğurlar əldə edilir. Çox ilkin reumatoid artriti isə ilk 2 ay ərzində qoyulandı. Təbii ki də biz günlük praktikamızda belə xəstələrlə ildə 5-6 belə xəstələrlə ilki müraciət edən gördükdə, yəni özlərinə qarşı belə diqqətli insan gördükdə çox sevinirik. Çünki çox böyük uğurlar əldə etmək olur. İnsanlar bilmirlər bunun sonu nəyə varacağını. Bu geri dönməyən deformasiyadır. Bu artıq bəli deformasiya törənib. Burada sadəcə olaraq, məsələn, xəstələr gənc bir xanımdır.
əli plastik əməliyyat edib yenidən geri döndərsə belə, yenə də bazis dərman içməlidir. Çünki immun sistem defekt bu xəstəlikdə. İmmuniteti aşağı yox, immun sistem defekt. Yəni, yanlış işləyir və öz toxumalarını düşməni kimi qəbul edir orqanizm və sürəkli şəkildə ora saldırır, hücum edir elə bir şəkildə, iltab olan nahiyyə. Ona görə bu xəstələr... Növbəti şəkli... Bəli, bax, gördüyümüz kimi ayaq kiçik oynaqlarında ən çox xəstələrimizin də nəzərinə çatdırıb, 70-75% üst və alt ətraf kiçik oynaqlarında ağrı, şişlik, səhərlər yuxudan durduqda əlləri yumruq edə bilməmək kimi əlamətlərlə törədir. Amma müəyyən bir qrup xəstələrdə, təbii ki də 30-35% ayaq biləkləri topuğun şişliyi ilə, dizin şişliyi ilə, çiyin oynaqlarının şişliyi ilə və yaxud da artralgiya dediyimiz Gültəkin xanım, sanki hər zaman sümüklərim ağrıyır deyə söylürlər, əsəbdənmi, soyuq olur deyə mənə söylürlər. Heç ağlının köşəsindən belə keçməz ki, bu insan reumatoid artrit araşdırırsan, altından reumatoid artrit çıxır. Gördüyümüz kimi çəkic barmaq deformasiyası yaranıb xəstəmizdə. Sol ikinci barmağın, birinci ayaq baş barmağının üzərinə keçməsi buna çəkic barmaq deformasiyası söylürür. Burada doktor, iki barmaq deformasiyaya uğrayıb da daha şiddətli. O səbəbdə də var şişkinlik, amma... Bəli, burada əməli başlı deformasiyaya uğrayıb və ayaq biləkləri gördüyümüz kimi. Hər iki ayaq biləyi aktivdir Gültəkin xanım. Yerişində pasiyentin... Əlbəttə, bu qadın artıq ayaqqabı geyinməkdə çox çətinlik çəkir. Sadəcə olaraq tapçıqa dediyimiz tərzdə ayaqqablarla gəzir. Qışda da eyni şəkildə çox yumuşaq. Ev damaşniki şəklində, onu da zar-zor şəklində qadın geyinir. Doktor, əgər bura travmatoloji, təbii ki, müalicə almaq şərti ilə bir müdaxilə olunarsa, ortopedik və yaxud da travmatolog, bu deformasiyanı dəyişmək mümkündürmü, yoxsa artıq müdaxilə eləmək məsləhət deyil? Bəli, estetik olaraq əməliyyat eləyirlər, düzəldirlər. Ki, rahat yeriyə bilsin. Yeriyə bilir. Təbii ki, reumatizmal xəstəliyi remisiyaya girdikdən sonra. Çünki iltihab dəyərləri yüksək olan anda ora müdaxilə etmək olmaz Gültəkin xan. İltihab dəyərləri normallaşmalıdır. Ondan sonra cərrahi əməliyyat uyğulanır və xəstə yenə də reumatoloqun nəzarəti altında qalır. Növbəti şəkli göstərir. Burada da yenə də gördüyümüz kimi sağ ayaqda ulinar deformasiyonu var, çəkic barmaq sendromu var, eyni zamanda sol ayaqda da çox ağır deformasiyaları. Bəli, sol ayağın üzərində də nodül şəklində düyünü də əmələ gəlib gördüyümüz kimi. Çox ağır fəsadlara yol açır Gültəkin xan. Bu xanımımızın da hər iki dizi aktiv bir dizi oynar. Məsələn, çox zaman xəstələr sual verirlər ki, doktor, mənim ayağımdan, dizimdən, məsələn, su çəkdilər, belə bir şəkildə deyirlər, maye çəkdilər. Bəli, bir diz oynağı olduqda, bir oynaq olduqda, ümumiyyətlə, iki diz oynağı olduqda bu zaman maye alına bilər. Mayenin alınmağı ora yenidən yaranacaq anlamına gəlməz. O, maye alındığı üçün gəlmir, hürmətli xəstələrimiz, izləyicilərimiz Gültəkin xan. Bu, xəstəlik zəminində ora maye edir. Yəni, xəstəlik müalicə olunmazsa, o simptomatikdir sadəcə olaraq. Yəni, maye alındıqda çəkilir. Bəli, bəli. Müalicə olunduqda, həkim nəzarəti altında qaldıqda, mayedən savayı dora oynaq aşınır, dağılır, funksiyasını itirir. Endoprotez qoyulur məsələ. Endoprotez qoyulduqdan sonra isə digər dizə keçir. Digər dirsəyə keçir. Üstə gəldə, doktor, nəzərə alsaq ki, əgər bayaq dediniz ki, sümüyün özündə yeyilmə baş verir. Bu, endoprotez sonra, bu protez hər halda sümüyə bərk edilir. Bəli, bəli. Sonra yenə də uğursuz bir vəziyyət yarana bilər. Bəli, xəstəlik aktivləşdikdə yenə də iltihablana bilir. Yenə də eyni şey təkrarlana bilir. Çox zaman, məsələn, xəstəlik, doktor, mən 3 dəfə dizimi əməliyyat etdirdim. Sinoektomi etdilər və yaxud da ki, protez qoyulmamışdan öncə baxdılar. Amma, məsələn, bir sol dirsək oynağına, məsələn, baxılmayıb ki, burada artralji var, bir kontraktur var. Xəstənin, məsəl üçün, əl oynaqlarında aktiv oynağı olmasa da sabah tutukluluğu var. Yəni, bunlar hamısı nəzərə alınmalıdır. Nədən yaransın, nədən olsun? Amma yenə də, doktor, yəni biz sizəcə, hə, simptomatik yanaşılmalı deyildir ki, müayəni çəkdim, bitdi. Araşdırmaq lazımdır ki, niyə yaranın? Reumatoid artritdə də hər xəstələrdə, yəni şablon şəklində müalicə təyin olunmur, doktor. Hər bir xəstədə individual olaraq yanaşılır. Məsələn, bu bir başqa bir kişi xəstəmiz gördüyümüz kimi sol dirsək oynağında reumatoid artritin törətdiyi nodullər artıq yaranıb, düyünləridir. Bu, bugünkü bir xəstəmizdir. Bu, bugünkü xəstəmizdir. Xəstə reumatoid artrit uzun illərdir. Sadəcə olaraq qəbul etdiyi qeyri-steroid iltihab əleyhinə preparatlar
və xəstənin buna deyirik, deməli, sol ayaq biləyinin malolyar nahiyəsində dərin nekrotik yara artıq vaskulitə çevirib. Reumatoid artrit xəstəliyi Gültəkin xan vaxtında düzgün diaqnoz qoyulmadıqda, vaxtında düzgün yanaşmadıqda çox böyük ağırlıq gördüyümüz kimi xəstədə artıq bu xəstəyə baxdıqda ilkin olaraq şəkərli diabet və yaxud da damar yetməməzliyi kimi əlamətlər düşünər. Xəstənin nə şəkəri var, nə damar yetməməzliyi var. Xəstə tipik reumatoid artrit xəstəsi və sadəcə olaraq düzgün vaxtında diaqnoz qoyulmuş bu şəkildə doktor bəs. Bu xəstəmiz də cavan bir xanımdır. Gördüyümüz kimi qolun iç sətlərində striyaları var. Striyalar nədir? Belə bir çatlar. Çox zaman xəstələr bundan qorxurlar ki, doktor bu nədir deyə. Bu uzun müddət düzənsiz, yəni düzənli olmayan, sadəcə ağrılarım keçsin deyə dərman içməsi nəticəsində dəri kökəlir, yəni genişlənir. Ondan sonra xəstə kilo verdikdə belə dəraltı, yəni dəridə belə şırımlar görünür sadəcə. Onlara da istəyir. Mən sizə çox minnətdaram. Yenə də vurğulayıram hörmətli tamaşaçılar. Əgər bugünkü verilişimizi dinlədinizsə, bu əlamətləri də özünüzdə görürsünüzsə, Aynurə xanımın yanına gələ bilərsiniz, Aynurə xanıma müraciət edə bilərsiniz. Doğrudan da çox düzgün bir ünvana gəlmiş olacaqsınız. Çünki doğrudan da reumatologiya xüsusi diqqət tələb edən bir sahədir və Aynurə xanımın praktikasından da uzun illərdir tanışam. Doğrudan da bütün pasiyentlərə eyni qayğı və eyni həssaslıqla yanaşır. Minnətdaram Aynurə xanım, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bir daha vurğulayım ki, bugün biz reumatoid artrit haqqında danışdıq və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən həkim reumatolog Aynurə İsmayılovaydı. Vurğulayım ki, verilişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri 12-də yayımlanır. Öncə səhətimiz.